Salam, əziz şagirdlər və abituriyentlər. Bugünkü coğrafiya dərsimizdə biz coğrafiya məsələ həlləri bölməsindən günəşin düşmə bucağı qayda 3-ü təqdim edəcəyik. Öncəki izahlarında da bildirdiyim kimi, qayda 3 məsələnin şərtində günəşin zenit məqamı verilmədikdə bu məsələnin isə həll edilməsi və eyni zamanda son zamanlar sınaq, qəbul və proqrama əlavə olunmuş ərazinin meyillik deməli, bucağı nəzərə alınmaqla cavabın tapılması qaydasının izahı olacaqdır. Beləliklə, mənim tərəfindən xəritə sxemə əsaslanaraq tərtib edilmiş bu izah sizə növbəti deməli, testlərin həllində məsələnin şərti nəzərə alınmaqla, qeydlər nəzərə alınmaqla yerinə yetirildikdə siz çox asanlıqla coğrafiyadan günəşin düşmə məsələlərini yerinə yetirəcəksiniz. Beləliklə, qayda 3 günəşin 90 dərəcə, yəni zenit məqamının düşmə bucağının məsələnin şərtində verilmədiyi deməli, hallar üçün nəzərdə tutulubdur. Və burada iki xüsusi məqam qeyd olunur. Birinci və ikinci xüsusi qeyd olaraq göstərilir. Və eyni zamanda öncə də qeyd etdim ki, meyilli bucağı nəzərə alınmaqla məsələnin həllinin izahı sizə təqdim olunur. Xüsusi qeyd bir əsaslanır ona ki, əgər bizim verilmiş coğrafi enliyimiz 23,5 dərəcədən şimal tropikindən şimalda və 23,5 dərəcə cənub tropikindən cənubda olarsa, bu hər iki ərazi üçün həll izahı eynidir. Ona görə biz burada şimal enliyi üzərində izahımızı quracağıq. Biz nə etməliyik? Məsələ verilibdir, məsələdə deyilir ki, 40 dərəcə şimal enliyinə deməli, günəş 60 dərəcə uzaq altında düşür və tapın ki, günəş harda zenitdədir. Və bizim öncəki izahlarda da verdiyimiz məlumatdan irəli gələrək və sizin də bildiyiniz kimi günəş 23,5 dərəcə şimal və cənub tropikləri arasında zenitdə olduğunu bilərək təbii ki, 90 dərəcə soruşulan enliyin məhz 23,5-lər arasında olduğunu biz öncədən bilirik və bu şimal enliyində verilən düşmə bucağı ekvatordan şimaldadır və yaxud da ki, əksinə desək, coğrafi sizdən soruşulan coğrafi enlik və 90 dərəcə düşmə bucağı 40 dərəcədən ekvatora doğru yerləşdiyinə görə biz düşmə bucaqları arasındakı fərqi tapıb, hansı düşmə bucaqları, verilmiş düşmə bucağı 60 dərəcə və bizdən soruşulan 90 dərəcə günəşin zenitdə olma bucağı arasındakı fərqi tapırıq və 60 dərəcənin verildiyi coğrafi enlikdən çıxırıq və məsələnin də həllində göstərildiyi kimi deməli, biz 90 dərəcədən çıxırıq 60 dərəcə, məqsədimiz zenit məqamının, yəni günəşin 90 dərəcə olduğu yeri soruşur və bu 90 rəqəmini almaq üçün neçə dərəcə çatmadığı deməli, bizə məlum olmalıdır. Bunu biz məsələnin şərtində verilmiş düşmə bucağından irəli gələrək tapırıq. Yəni, sizə ola bilər orada 20 dərəcə versin, ola bilər 10 dərəcə versin, fərq etməz. Nə verir, versin? İlk öncə 90-ı tapmaq üçün bizə lazım olan və çatışmayan coğrafi düşmə bucağını tapmaq üçün 90-dan bunu çıxırıq. Və həmən bu aldığımız bizə çatışmayan düşmə bucağını, yəni bizim məsələmizdə bu 30 dərəcədir, biz deməli, tam olmayan düşmə bucağı verildiyi coğrafi enlikdən həmən bu çatışmayan düşmə bucağını çıxaraq biz öz coğrafi enliyimizi, yəni cavabımızı tapırıq. Və məsələmizin şərtində də biz 30 dərəcəni artıq müəyyən etdik və daha sonra 60 dərəcə, 40 dərəcə şimal enliyində, yəni 60 dərəcə düşmə bucağı 40 dərəcə şimal enliyində verildiyi üçün biz 40-dan 30 dərəcəni çıxırıq və tapırıq ki, günəş 10 dərəcə şimal enliyində zenitdədir. Öncədə də qeyd etdiyim kimi, bu xüsusi qeyd 1-ə aiddir. Çünki bu bir tək tropiklərdən şimalda və cənubda yox, eyni zamanda tropiklərin də arasında bu cür sual verilə bilər. Məsələn, verilə bilər ki, deyək ki, elə 10 dərəcənin özündə, deyək ki, 80 dərəcə
düşmə bucağıdır və bu günəşin zenitdə olma məqamını tapın hardadır. Bildiyimiz kimi günəş əgər 80 dərəcədirsə və burada artıq 2 sabah ola bilərik, belə ki həm verilmiş enlikdən şimalda tropik xəttini keçməmə şərti ilə və verilmiş enlikdən cənubda. Bunun isə hansı istiqaməti soruşduğunu biz məsələnin şərtindən irəli gələrək tapırıq və məsələnin şərtində xüsusi qeyd 2-ni məhz buna əsasən biz tərtib eləmişik. Və xüsusi qeyddə bildirilir ki, günəş 90 dərəcə, yəni zenit məqamı düşmə bucağının verilmədiyi məsələ həlləri üçün olan bu qayda düşmə bucağının şimal tropik və cənub tropik xətləri arasında olduğu təqdirdə tətbiq edilir. Əgər soruşulan zenit məqamı onunla eyni enlikdə olan tropik xətti deməli, bu tropik xəttdə istiqamətlənibsə, yəni tutaq ki, burada məsələmizin şərtində 15 dərəcə şimal enliyini nəzərdə tutmuşuq. Qeyd edim ki, bu eyni zamanda cənub enliyinə də aid ola bilər və 5 dərəcə şimal enliyini nəzərdə tutmuşuq. Bu enliklər arasında hesablamanı aparacaq və beləliklə məsələmizin şərtində veribdir ki, 5 dərəcə şimal enliyinə günəş 80 dərəcə bucaq altında düşür və günəşin zenitdə olduğu enliyi tapın. Təbii ki, məsələnin şərtində bunun verilmiş enlikdən şimal yoxsa cənub istiqamətdə olduğu hökmən göstərilməlidir. Və məsələmizin də şərtində baxırıq, günəş 5 dərəcə şimal enliyində 80 dərəcə bucaq altında düşərsə, günəşin 90 dərəcə zenitdə olduğu şimal istiqamətində, məhz bax burada göstərilən şimal istiqamətində, yəni ola bilər cənub istiqaməti desin, burada artıq ikili hesablama alınır, birinci xüsusi qeyddən fərqli olaraq, birinci xüsusi qeyddə bütün halda biz ekvatora doğru hesablamanı apardığımız üçün alınan fərqi verilmiş belə deyək, tam olmayan düşmə bucağının yerləşdiyi coğrafi enlikdən hər bütün halda çıxırıqsa, ikinci xüsusi qeyddə biz burada artıq məsələnin şərtinin bizim qarşımızda qoyduğu tələbi ödəmək istiqamətində hesablamanı aparırıq və bizə şimal istiqaməti dediyinə görə və verilmiş coğrafi enliyimizdən şimal istiqaməti 23.5-ə doğru olduğu üçün biz artıq burada dərəcə fərqini toplama ilə yerinə yetirməli olacağıq və 5 dərəcə deməli coğrafi enlikdə, şimal enliyində günəş 80 dərəcə düşərsə, təbii ki, onun deməli 90-dan çıxırıq 80-i, fərq 10 dərəcə çatışmır. Yenə də qeyd edirəm ki, bu yalnız 23.5 həddini aşmamaq şərti ilə verilə bilər bu məsələ və burada həmin coğrafi qanuna uyğunluq gözlənilməlidir və burada 10 dərəcə daha sonra biz şimal istiqamət dediyinə görə 5 dərəcənin üzərinə, şimal enliyinin üzərinə o çatışmayan 10 dərəcənin gəldikdə biz 15 dərəcə şimal enliyində günəşin zenitdə olduğunu müəyyən edirik. Və daha bir deməli izahımızda bizim coğrafiya məsələləri həlli zamanı ərazinin meyilliyi ilə bağlı ərazinin meyillik bucağı nəzərə alınmaqla günəşin düşmə bucağına aid məsələ həll qaydasıdır. Belə ki, birinci, ikinci və üçüncü qaydaları tətbiq edərək biz düşmə bucağını tapdıq. Lakin çox vaxtı belə bir sual əlavə olunur ki, əgər ərazi, deyək ki, dağın yamacı cənuba doğru 10 dərəcə meyillidirsə, dağın yamacı şimala doğru 20 dərəcə meyillidirsə, bu türlü suallar verilir və təbii ki, bu sualın tapılması məhz həmən ərazinin yerləşdiyi coğrafi enlikdən də asılıdır. Beləliklə, biz Böyük Qafqaz dağlarını sizə misal gətirəcək. Məsələn, deyək ki, yay gün dönümündə Bakı yerinə günəşin düşmə bucağını, yəni Azərbaycanın düşmə bucağının 73.5 dərəcə olduğu bildirilir və bu deyək ki, 10 dərəcə meyilli cənub istiqamətində olan deyək ki, Böyük Qafqazın yamaclarına düşmə bucağı neçə dərəcə olacaq?
Bildiyimiz kimi Günəş Azərbaycan üçün cənub şərqdə çıxıb cənub qərbdə batır və beləliklə cənubda olduğu üçün Böyük Qafqaz dağlarının da cənub yamacı bu günəşin olduğu, yəni birbaşa düşdüyü tərəfə olduğu üçün təbii ki, bu meyillik bucağı tapılmış deməli düşmən bucağının üzərinə gəlməlidir. Əgər 10 dərəcə soyutursa, düşmən bucağı da 73.5 dərəcədirsə, biz 10 dərəcə meyilli ərazilərə 83.5 dərəcə düşmən bucağını tapmış olarıq. Yox, əgər yamacın meyilliyi günəşin olduğu coğrafi enliyin əks istiqamətindədirsə, yəni Böyük Qafqaz dağlarının deyək ki, şimal yamaclarını soyutursa, burada artıq təbii ki, dağın konfigurasiyası düşmə bucaqlarını məhdudlaşdıracaq və verilən düşmə bucağından verilmiş yamacın meyilliyi çıxılmalıdır. Yəni, əgər birinci misalda biz günəşə tərəf olan dağ yamacının meyilliyini düşmə bucağının üzərinə gəldiksə, ikinci halda əks tərəfdə olduğu üçün, yəni günəşin olduğu əraziniyə tərəf yox, onun əksinə olduğu üçün meyilli bucağı deməli çıxacağıq. Yəni yay gün dönümündə Böyük Qafqaz dağlarının şimal ətəklərinə 10 dərəcə meyilli ərazilərə günəş deyək ki 63.5 dərəcə düşmüş olacaq. Dediklərimizi biz misalla da əsaslandıraq. Ərazin meyilliyi, yəni dağın yamacı, günəşin olduğu enliyə tərəfdirsə, ərazi üçün müəyyən edilmiş düşmə bucağı ilə verilmiş meyillik bucağı toplanmalıdır. Misal, Bakı şəhərinə yay gün dönümündə yamacı 5 dərəcə cənuba meyilli təpəyə düşən düşmə bucağını müəyyən edin. Həll qaydası. Qayda 1. Burada yəni, yadımıza salırıq. Qayda 1-i enliklər arasındakı fərqi tapıb 90 dərəcədən çıxırdıq. Bunu birinci günəşin düşmə bucağı ilə bağlı qayda 1-in izahında artıq bildirmişdik. Beləliklə, biz deməli, günəşin Bakı 40 dərəcə şimal enliyindədir və yay gün dönümündə günəşin 23.5 dərəcə şimal tropikində olduğunu nəzərə alaraq eyni enlikdədir düşmə bucağı və enlik burada çıxırıq və 16.5 dərəcə fərq alırıq və daha sonra ikinci gedişatımızda 90 dərəcənin 16.5 dərəcəni çıxıb Bakıya bu gün dönümündə 73.5 dərəcə olduğunu tapırıq. Bu arada da həm də birinci qaydanı təkrar edilmiş olduq. Və daha sonra sadəcə və sadəcə əgər soruşulan deməli burada Bakı 23.5 dərəcə şimal tropikinin şimalda olduğu üçün və soruşulan ərazi cənuba meyilli olduğu üçün biz 70.5 tapdığımız rəqəmin üzərinə günəşə tərəf yamacın meyilliyinin dərəcə bucağının üzərinə gəlirik və 78.5 dərəcə cavab müəyyən edirik. Əks halda, yəni əksinə olduqda, yəni ərazinin meyilliyi, dağın yamacı, günəşin olduğu enliyə əks istiqamətdədirsə, ərazi üçün müəyyən edilmiş düşmə bucağından verilmiş meyillik bucağından çıxmaq lazımdır. Misal, Bakı şəhərinə yay gün dönümündə yamacı 5 dərəcə şimala meyilli təpəyə günəşin düşmə bucağını müəyyən edin. Həll qaydası yenə də qayda 1-i burada tətbiq edirik. Enliklər arasındakı fərqi tapıb 90 dərəcədən çıxırıq. Yəni, günəşin və məntəqənin enlikləri arasındakı fərq 16.5 dərəcə və zenit məqamından fərqi çıxırıq və 73.5 dərəcə birinci misalda olduğu kimi cavabını tapırıq. Və daha sonra biz təbii ki, yamacın meyilliyi əks istiqamətdə olduğu üçün, yəni şimala, günəş isə cənubda olduğu üçün çıxırıq 73.5-dən 5 dərəcə və beləliklə cavabımız 68.5 dərəcə olacaqdır. Hər birinizə uğurlar arzu edirəm. Daha maraqlı izahların olması üçün təbii ki, kanala abunə olmanızı xahiş edirik. Daha növbəti dərslərdə məsələ həllərlə bağlı daha digər mürəkkəblik dərəcəsi yüksək olan məsələlərin və izahı sizə veriləcək. Hər kəsə uğurlar, sağ olun növbəti dərslərə qədər.